به معلی. Ana məxtər deyib mənə, ana məxtər demədi. Ana məxtər deməkdir mənə, ulduz deyib olmuş. Su donanda deməyib yaxdı, bala, buz deyib olmuş. Əl deyib, dəst deməyib, bərf deməyib, qar deyib olmuş. Mənə heç vaxt biyaz söyləməyib, gəl deyib olmuş. Yaxşı xatırlayıram, yaz günü axşam çağlar. Bağçanın gün çıxanındakı ılıq gün yaylar. O deyərdi ki, gəl başını darayım, ey nazlı balam. Gəlməsən gəl, bacılım astıcı zülfün darına. O deməzdi ki, ya şanə zənəm bərsərit o, gəlməyə ayı gecənəm şanə sərif baharət o. Bəli, qardaş, daş yağsa da göydən, Sən olsan, mən də buyam. Bəli, qardaş, daş yağsa da göydən, sən olsan, mən də buyam. Var sənin başqa anan, vardır mənim başqa anan. Özümə məxsus olan başqa elim vardır mənim. Elimə məxsus olan başqa dilim vardır mənim. Elimə məxsus olan başqa dilim vardır mənim. İstəsən yoldaş olaq, bir yaşayaq, birlik edək. İstəsən yoldaş olaq, bir yaşayaq, birlik edək. Beyni bəl, qol-qola bir yolda gedək. Əvvələn, özcə küləşlər dəcəyə baxmayasan. Saniyən, elimə, varlığıma xor baxmayasan. İstəsən zor deyəsən, millətimi xar edəsən. Gün gedək, səhifə çönək, məcbur olarsan, gedəsən, sağ ol. Mən bir daha təşəkkür edəm əziz qonaqlarınızdan. Dəyərli Ustad İdarəsi Ustazadə, Ustadın faydalanması yox, əziz müəllimlərimizdən Babək bəy, Bəhman bəy, Məhəmməd bəy, Məhəmməd bəy, bunlar hərəsi imkan olduqca Araz bəy məqalələri var, şeyləri var, oxuyacaqlar. Birinci müəllim Küləy Azərbaycanda təşkilatı haqqında bir qısa məlumat vermək istəyirəm. Güney Azərbaycanda təşkilat, yaxud Qaz ülkə yadında, İngiliz səyəsəyə ülkə yadında. İki bundan əvvəl təşkil edildi bir çoxdur Güney Azərbaycanın. Azərbaycanda ağların burada təşəbbüsü ilə. Hədəf bu ki, burada biz əvvəldə Azərbaycanlıları, yəni umumən və xüsusən Güney Azərbaycanlıları burada bir yerə toplayabilir. Və eləyə bilək ki, Güneydə gedən səsi harayı, oranın dərdini, oranın məhlumiyyətləri, dünya burada yaşadığımız ölkələrdə, biz İngiltərədə, dostlarımız Avrupa'da, Amerika'da, hər bir yerdə vardırlar. Əldə verilir olan səslərin dünya qoxlarını yetirir. Və buna görə də biz qərar vermişdik ki, bu təşkilatı qeydiyyatdan geçirdə burada rəsim olaraq və bir ildən sonra bu təşkilatı qeydiyyatdan gəstirə bilir. Xeyriyyə ya Səhvət Organizasyon adında yalnız bir sosial təşkilat, heç quruha, bir siyasi ilə qarşıma, heç quru, siyasi qrupa ya ailə istimai qrupları, heç qrupa bağlı yoxdur və sadəcə bir sosial təşkilat olaraq qapısı hamıya açıqdır. Baxmayaq, dostlarımız hansı fikrə sahib olar, İndi çox söhbətlə gedir hər bir yerdə, səhərdə yaşayacaq bir yerdə. Məncə çox, yəni çox doğrudan incinirdi və ayrıqdan sonra heç bir şey gətirir. Fikri sağdır, soğdur, aradır, oyanır, oyanır, hər nə olur olsun, bizim təşkilatın qalışı, hamıya açıqdır. İndə bir dəfə ümumi toplantı geçirirlər, bu toplantıda hər kəs eləyə bilər, üz olandan sonra təşkilata. Və üzviyyətinin suğuda yetişəndən sonra eləyə bilər, idariyyətini seçilsin və rəy versin, həm seçsin, həm seçilsin. Ona görə də mən bütün dostlardan xaric edirəm, təşkilatın niyazı var sizin həm köməyizə, muamın köməyizə, bizim köməyizə. Yəni, bu elə bir şey deyək ki, 5 nəfərin, 3 nəfərin, 10 nəfərin əlindən gəlsin. Ələdə belə bir sosial təşkilatlar içində biz səsimizi dünyaya çatdıra biləcəyik. Buna mən inanırım. Və
İndi sədə bizim birdən çox birinci projəmiz, Füzuli projəsi adında bir klaslarını keçirdik. Şimdi ümumiyyətən böyük yaşlı Güney Azərbaycanlı şagirdlərə dil klası qoyulub və bu dil klaslarının məlumatı bizim Güney Azərbaycanın əziz dəyərli müəllimlərimiz gəlib edəcək. Dəstlikdə və mən özüm şəxsim çox faydalanmışam. Bir 30 neçə həftədir bu dəstə gedir, arada gəlb olub neçə həftə yerə tədlər, indi günə gedir. Bayramızın da bu klaslarımız var. Hər bazar günü saat 12-dən 3-ə qədər bu klaslarımız var. Dil klası yanında tarih klası da keçirdik, qanun kimi burada musiqi haqqında toxunanımız olub, danışanımız olubdu. Və indi də həm tarix haqqında, həm din haqqında, İlus və İlus'a özəllə çəkir. Tüm müəllimimiz başına gələn getdi. Dil haqqında dəstəyi və Ceyhun bəy özü burada deyil.